Birinci Şah İsmail Sərkərdə və Hökümdar sərgisinin Birinci Şah İsmailın dövründə Səfəvilər dövlətinin iqtisadiyyatı adlı vitrində 16-17-ci əsr Səfəvi dövləti iqtisadiyyatına aid materiallar xüsusi önəm kəsb edir. Burada Təbriz, Qəzvin, Qum, Şamaxı, Şabran, Şiraz, Herat, Marağa və başqa şəhərlərdə zərb olunan 40-a yaxın sikkə ilk dəfədir ki, nümayiş olunur. Milli Azərbaycan Tarixi Muzeyinin Numizmatika və Epigrafika Elmi Fond Şöbəsinin müdürü, tarix elmləri doktoru Əli Rəcəblinin sözlərinə görə, Səfəvi dövləti adından 70-dən çox şəhərdə pul kəsilib. Sikkə istehsalının əsas mərkəzi paytaxtı Təbriz zərbxanası idi. Bugün numizmatika elminə məlum olan ilk Səfəvi sikkəsi isə 1-ci Şah İsmailın adından 1501-ci ildə zərb edilib. Şirvanşahlarda yarım qram gümüş təngə idi, Ağqoyunlarda qram yarım. Şah İsmail isə öz böyük imperiyası üçün böyük ağır şəkildə yüksək əyarlı yeni bir sikkə vahidi təsis etdi. Fərqli olaraq bu dövlətlərdən bu öz qüdrətini, iqtisadi, siyasi, hərbi qüdrətini bu yüksək şəkili 2 miskal ağırlığında, 9.3 qram ağırlığında yeni bir sikkə vahidi təsis etdi ki, əsas sikkə vahidi. Bu sikkələr şahı adlanır və 2 miskal çəki də, yəni 9.136 qram və ya 48 noxud çəkisində olurdu. Səfəvilər dövlətinin pul sistemi qızıl tümən, gümüş şahı, qızıl əşrəfi və mis dinar pul vahidlərindən ibarət olub. Dövlətin əsas pul vahidi gümüş şahı hesab olunur. 7 nominallı olan bir şahı 50 dinara bərabər olub. Şah İsmailın dövrümüzə qədər gəlib çıxan qızıl və 200 ədək gümüş sikkəsinin bir hissəsi Muzeyin Numizmatika Fondunda qorunub saxlanılır. Lakin dünyanın ən böyük numizmatları belə Şah İsmailın pul sikkə sistemini dəqiq tədqiq edə bilməyib. Hətta ən böyük numizmatlar, ən məşhur numizmatlar dünyanın 19-cu əsrdən tutmuş bu Şah İsmailın sikkə sistemini, pul sikkə sistemini tapmaca adlandırırlar. Bilməyiblər, bunun əsas vahidi dinardı, dirhəmdi. Onun adını deyə bilməyiblər, çəkisini də düzgün göstərməyiblər. Hətta bizim o 7 tomlu cildlik Azərbaycan tarix kitabında da baxmayaraq ki, bu haqda mən çoxdan yazmışam bu şahi haqqında, onun çəkisini, əyanı falan. Orada da səhv edib ki, Şah İsmail şahi adlı kiçik bir sikkə bıraxdı. Şah İsmailın Dəclə çayından Amudəriyaya, Fars körfəzindən Qafqaz dağlarına qədər uzanan imperiyası bütün dünyada Ərəb xilafətindən sonra ikinci ən böyük teokratik dövlətidir. Belə bir dövlətdə öz hökmranlığını göstərmək üçün Şah İsmail hətta ən kiçik şəhər və kəndlərdə belə sikkələr kəstirib. Təsadüfi deyil ki, bu şəhərlərin böyük əksəriyyəti hazırda yer üzündən silinib və tarixin yaddaşına köçüb. Qum kəndi var Qax rayonunda. Qum kəndində Nizami anadan olub. Şah İsmail orada pul kəstirir. Bir dəfə kəstirir, vəssalam. İndi bu xaraba kənddir, orada heç alan da yaşamır. Vaxt elə olur. Sonra orada başqa şəhərlər də var. Məsələn, Ərəş şəhəri var. O şəhər yoxdur indi, yeri də məlum deyil. Şəkillə xalqın arasında yeri də məlumdur, orada pul kəstirir. Qeyd edək ki, 1-ci Şah İsmail Sərkərdə və Hökümdar sərgisi dekabr ayının 15-nə də davam edəcək. Sərgidə nümayiş olunan bu eksponatlar Azərbaycan numizmatikası əsasında milli dövlətçilik tariximizin öyrənilməsində böyük tarixi əhəmiyyətə malik. Yəni, pul elə o dövrlərdə də bir dövlətin ən əsas atributlarından biri idi.